Salam kanalımızın dəyərli izləcilərimiz, xoş gəldik hər birinizi. Bu gün sizlərə şəxsi tikili həyət evimizin təqdimatını edirik. Bir sot yarım torpaq sahəsində inşa edilib. Sənəd fərdi yaşayış çıxarış torpağıdır, dəyərli izləyicilərimiz. Yerləşmə yeri çox əla bir yerdədir. Birinci araz maketinin yuxarısı 569 nömrəli avtobus xəttinin tam yaxınlığı. Yaxınlıqda məktəb, bağça, al market, oba market mövcuddur. Hündür bir ərazidir. Yerləşir, dəyərli izləyicilərimiz, burdan da gördüyünüz kimi A+ binasının 7-ci mərtəbəsi görsənir, gördüyünüz kimi hündür bir ərazidə yerləşir. Həyət yanı sahəsi gördüyünüz kimi tam et daşlarından üşənmədi. Kommunal laq, qaz, su, işıq mərkəzi, kanalizasiya sistemidir. Trapona qədər mövcudu dəyərli izləyicilərimiz. Bu hissədən dəyərli izləyicilərimiz avtomobil daxil olması üçün gördüyünüz kimi maşın rahat şəkildə daxil ola bilər. Ehtiyat su çəni, komik xətlərinə qədər çəkilibdir. Zincerlə gördüyünüz kimi karisinin pəncərədən istifadə olunub. Dəyərli izləyərsən, bu hissə əl qapısıdır. Avtomobil daxil olmaz, sadəcə əl qapdan istifadə edirlər. İndi isə dəyərli izləcilər, daxlıq evimizin istiqdamatını sizlərə təqdim edim. Belə bir gözəl, səliqəli giriş olan hissəmiz, dəyərli izləcilərimiz. Təhliz gördüyünüz kimi metalla döşənmədir və ən əsası istipolla təchiz olunub. Belə bir giriş olan hissəmiz, giriş olan hissəmizin tavanı gördüyünüz kimi asma tavanla təchiz olunubdur. Elektrik arızları gördüyünüz kimi hər otağın öz elektrik arızları var kirəkatoruklarına qədər dəyərli izləyicilərimiz qoşulur. Hürgüdür. Qapısı gördüyünüz kimi qaristin qapıdan istifadə olunub. Bahalı bu hissədə yerləşir bizim geniş, səliqəli belə bir qonaq otağımız. Qonaq otağımızın divar kağızı qalıb. Dəyərli izləyicilərimiz Azərbaycan uyğun olaraq öz də uyğun divar kağızdan üzləndiriləcək. Bu hissədə gördüyünüz kimi kombi sistemidir, radiatorlara qədər quraşdırılıbdır. Pəncərələr öz həyətinə baxır, döşəməsi taxta döşəmədən istifadə olunubdur. Qonaq otağım, dəyərli izləyicilərimiz, tavana gördüyünüz kimi belə gözəl, qəşəng abşıbqa ilə yığılıbdır taxtadan. İndi isə digər otaqları ilə məhsuz yaxından tanış edim. Şəxsi özü üçün istifadə üçün təmir olunmuş şəhət evidir. Bu hissədə yerləşir bizim bir yataq otağımız. Yataq otağımın da tavanı, aşçıqlar, tavanla qızılmadı və bu hissə də yerləşir bizim hamam otağı, sanitari qurşağımız. Tam təchizatla gördüyünüz kimi aksuallarına qədər quraşdırılıb. Qiymət çox münasib bir qiymətə satışa çıxarılıb. Birinci araz maketinin arxasında yerləşir 569 nömrə avtobus xəttinə tam yaxın bir yerdə. Bura isə dəyərli izləyicilərimiz bir yataq otağımızdır. Tavanı gördüyünüz kimi bu hissə də alçıpan tavanla yığılmadı, pəncərəsi öz həyətinə baxır və sonda bizim mətbəximiz. Bu hissədə dəyərli izləyicilərimiz, belə bir mətbəx, mətbəx mebeli sözsüz ki, qalacaq. Mətbəxinin də döşəməsi mərmər qranit döşəmə ilə gördüyünüz kimi bahalı mərmər qranitlə döşənibdir. İsti polnata təchiz olunub və bu hissədən də pəncərəsi öz həyətinə baxır. Qiymət dəyərli izləyicilərimiz 61.000 manata start qiyməti satışa çıxarılıb. Real müştərilərimizə sözsüz ki endirim olacaq. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola biləsiniz.